Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Olimpiya oyunlarında iştirak etmək hüququ qazanmış idmançılara və onların məşqçilərinə xüsusi təqaüd verilməsi qaydalarına dəyişiklik edilib. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, Paralimpiya oyunlarında iştirak etmək hüququ qazanmış idmançılara və onların məşqçilərinə xüsusi təqaüd veriləcək. Təqaüd Olimpiya və Paralimpiya oyunlarında iştirak etmək hüququ qazanmış idmançılara, onların məşqçilərinə, Milli Yığma Komandanın baş məşqçisinə və məşqçilərinə yalnız nağdsız qaydada ödəniləcək olimpiya oyunları üzrə hər ay hər bir idmançıya minimum əmək haqqının 2 misli məbləğində. Onun məşqçisinə Milli Yığma Komandanın baş məşqçisinə minimum əmək haqqının 1,5 misli məbləğində təqaüd ödəniləcək. İndiyə qədər hər ay hər bir idmançıya 200-200 manat, onun məşqçisinə 160-160 manat, baş məşqçisi və komandanın məşqçisinin hər birinə 100-100 manat məbləğində təqaüd ödənilirdi.